Salam əziz izləyicilər, xoş gördük hər birinizi. Bugün mən sizlərə tort hazırlayıram. Tortumuz ptiçin adlanır. Bu tortumuzun hazırlama qaydasını və reseptini sizə deyəcəyim. Və buyurun izləyin, axıra kimi baxın və pişirmə qaydasını da, reseptini də, hazırlama qaydasını da sizə göstərirəm. Burada birinci qeyd edirəm ki, bu şirniyyatımız buxarın üstündə əmələ gəlir, hazırlanır. Və birinci odun üstünə bir qazanda suyu qoyuruq, qaynayır və ona tam biz burada götürürük. Bir dənə belə boş qabı, boş bir dənə belə qab götürürük və bura gedən ərzaqlarımız nədən ibarətdir? Bizim burada 10 dənə yumurtamız var. 10 yumurta, 4 stəkan şəkər tozu, 4 xörək qaşığı bal gedir, 4 çay qaşığı çayını soda və 1 paçka yağımız var. Birinci olaraq biz bura başlayırıq 10 dənə yumurtanı. Bura sındırırıq hamısını, ağlı sarılı sındırırıq bura. Yumurtamızı bura sındırırıq hamısını. Yumurtalarımızı sındırdık və indi biz bura yumurtalarımızı sındırdıktan sonra və bunu yaxşıca çalmağa başlayırıq. Yumurtanı tam qarışdırdıktan sonra şəkər tozunu əlavə edəcəyəm. Belə yaxşıca qarışdıracağım bunu. Tam yumurtanı çaldıktan sonra şəkər tozunu əlavə edəcəm və qabı qoyacağım bunun üzərində. Və bunun üzərində davam edib balını, çayını, sodasını, yağını tutub ağzını örtəcəm ki 145 dəqiqə qaralsın. Belə tökdükdən sonra mən indi şəkər tozunu az-az əlavə edirəm bura. Az-az əlavə edib çalmağa başlayıram. Sonra böyle bir 15 dəqiqə qıraqda veririz, yaxşıca çalırıq. Mikserlə çalmağa ehtiyac yoxdur. Əlinizdə beləcə azı çalırıq və qoyacağım bunu mən buğun üstünə və o buğun üstlərində davam edib o buru tortlarını çəkəcəm. Karıştıracağım. İndi aparıram bunun üzerine koymağa. İndi koyduk, baxın, buğun üzerine qazanın üstündə koydum, qaralmağa qoyuram və sizə qeyd etdim ki, yumurta ilə şəkər tozunu qıraqda çaldım və indi qoydum buğun üstündə. Buğun üstündə bu qədər çaldıqdan sonra indi bal əlavə edirəm. 4 qaşıq bura bal əlavə edəcəm. Biraz balı qarışırdıqdan sonra biz bura əlavə edəcəyik 4 çay qaşığı çayını soda. Birinci 4 qaşıq balı əlavə edirəm və sonra 4 çay qaşığı çayını sodanı da əlavə edib axırda yağı doğrayıb ağzını örtürəm və qoyuram bunu bir 40-45 dəqiqə qaralmağa. Qaraldıqdan sonra mən sizə hissə-hissə göstərəcəm. Un tökmə prosesində göstərəcəm ki, onu necə tökürük, onu da bu qaydada biz təqdim edirik. Qarışdırdıqdan sonra birinci balla balı yaxşı qarışdırırıq. Bal tam qarışdıqdan sonra çayını sodanı qarışdıracağıq. Balı tam ona qarışdırırıq. Qarışdıqdan sonra çayını sodanı əlavə edirik. Qeyd etmişdim ki, burada 4 çay qaşığı çayını soda var. Çayını sodanı da əlavə etdik. Çayını sodanı da qarışdıqdan sonra tam qarışdıqdan sonra axırda yağı doğrayıb
ağzını örtəcəyik və 40-45 dəqiqə tam burada qaralacaq. Və mən sonra sizə hissə-hissə göstərəcəm ki, qaralma prosesini sizə göstərəcəm və ki, görün ki, bunun üzərində necə qaralıb. Və indi yağı da əlavə edirəm bura. Yağı tökdükdən sonra ağzını örtəcəm ki, yaxşı qaralsın. 45 dəqiqə qaraldıqdan sonra un əlavə edəcəm. Yağı da əlavə etdim. Və qarışdırıram. Ağzını örtürəm ki, yaxşıca qaralsın. Yağı tökəndən sonra qarışdırmağa ehtiyac yoxdur. Özü buğun, suyun buğu onu əridəcək və qaralmağa, ağzını örtüb qaralmağa buraxırıq. Baxın, xəmirimiz hazır oldu əzizləyicilərimiz. Mən sizə dedim ki, ələ yapışmayan bir xəmir alınır. Ələ yapışmayan bir xəmirdir. Xəmirimiz belə bir vəziyyət alın. İndi bu xəmiri mən bir dənə belə badımız götürürük, txopkanın listini götürürük və onu bir qabı acı duru yağ tökürük ki, əlimizi tez-tez yağlayaq və bunun arxa hissəsini belə yağlayıq. Mən dedim ki, bayaq sizə, istəsəz bunu belə yaygın üstündə un qatıb, kündəliyib açmaq da olar. Yəni, çünki bu xəmirdən pitisli də hazırlanır, madonna da hazırlanır. Yəni, bunu ikisini də pişirmək mümkündür. Yəni, eyni resept, eyni xəmirdir, prosta bu biraz nazik olur, xəmirləri, kümünün listləri, o adətən biraz qalın olur. İndi biz belə qaşıqın, azca qaşıqla bundan biraz qoyuruq. Əlimizi yağlayırıq və beləcənə əlimizi yağlayırıq ki, belə əlimizin ucunla bunu listə yağlayırıq. Baxın, bax belə bir vəziyyətdə belə yayırıq və peçimizi ilk öncə 200 dərəcədə qızdırırıq və isti peçə, mütləq isti peçə 200 dərəcədə bunu tez-tez baxma şərti ilə veririk, peçə ki pişməyə gedir. Baxın, pişdikdən sonra da sizə göstərəcəyim onu necə pişdi və bu qayda ilə 8-10 kündə alınacaq buna. Sonra kremləyəcək. Kremləmə qaydasında deyəcəyim başa saldım. Bunun kremi necə olmalıdır.